Ermənistan polisi müxalifətin elan etdiyi vətəndaş itaətsizliyi aksiyası çərçivəsində İrəvanın mərkəzində küçələri bağlamış 200 ədək nümayişçini saxlayıb. Bu barədə Interfaxa istinadla xəbər verir ki, indiyədə polisin qanuni tələblərinə tabi olmayan 189 nəfər saxlanılıb. Bu barədə polis nümayəndəsi Edgar Canoyan məlumat verib. Xatırladaq ki, dünən İrəvanın mərkəzində yerləşən Fransa meydanında toplaşmış müxalifətçilər gecə-gündüz etiraz aksiyası keçirmək üçün çadırlar qurublar.